Su qaynadıqda tərkibindəki kalsium, magneziyum, karbonat və digər minerallar buxarlanır. Həkim fitoterapevtlər bildirirlər ki, su nə qədər çox qaynayırsa, bir o qədər də ağırlaşır və nəticədə çətin mənimsənilir. Daim qaynadılan su içənlərin dəri rəngi solğun, saçları cansız olur. Mütəxəssislərin fikrincə, çiy su içənlərin fiziki aktivliyi daha yüksəkdir. Görünür, bir dəfədən artıq qaynayan suyun ölü su adlandırılması heç də təsadüfi deyil. Su 60 dərəcə qaynayandan sonra onun tərkibində olan minerallar parçalanır və orqanizmdə fəsad yaradır. Gün ərzində hər kiloqram bədən çəkisi üçün 30 mg çiy su qəbul edilməlidir. Mütəxəssislərin fikrincə, suyu qaynatmadan içmək orqanizm üçün daha faydalıdır. Qaynanmış su içməkdən çəkinənlər unutmamalıdırlar ki, təmizləmə prosesindən keçən suyun qəbulu orqanizmə müsbət təsir göstərir və müxtəlif filtrlər vasitəsilə həmin problemi aradan qaldırmaq olar. Sağlam və yetkin kişilərdə bədən ağırlığının 60, qadınlarda isə 50%-nin sudan ibarət olduğunu nəzərə alsaq, maye qəbulunun əhəmiyyətini daha aydın dərk etmək olar.